Ölkəmizdə yol təsərrüfatının inkişafına böyük önəm verilir. Ümummilli liderin inkişaf strategiyasını uğurla davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə bütün sahələrlə yanaşı nəqliyyat yol kompleksində, eləcə də yol təsərrüfatında sistemli və davamlı tədbirlərin həyata keçirilməsi səciyyəvi xarakter alıb. Dövlətimizin başçısının sərəncamları ilə ayrılan vəsaitlər nəqliyyat yol infrastrukturunun dinamik inkişafına yol açıb. Sumqayıt şəhərində də yol infrastrukturunun inkişafı istiqamətində həyata keçirilən məqsəd yönlü və sistemli tədbirlərin nəticəsi olaraq avtomobil yollarının tikintisi, yenidən qurulması, təmiri üzrə işlərin həcmi artıb. Buna misal olaraq Sumqayıt şəhərinin əsas girişi 5,2 kilometrlik sülh küçəsinin, eləcə də uzunluğu 7,5 kilometr olan sahil küçəsinin əsaslı təmirini göstərmək olar. Bundan başqa Novxanı-Pirşağı yolu abadlaşdırılaraq sakinlərin istifadəsinə verilib. Uzunluğu 13 kilometr olan yola asfalt örtüyü çəkilib. Yol boyu hər iki tərəfdə əhalinin sərbəst hərəkəti üçün səkilər salınıb. Bu da sürücülərin rahat gediş-gəlişinə zəmin yaradıb. Hazırda isə Pirşağı-Sumqayıt-Novxanı-Binəqədi yolunda abadlıq işləri aparılır. Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov sözü gedən yoldakı əsaslı təmir və yenidən qurma işləri ilə tanış olub. Şəhər rəhbərinə məlumat verildi ki, uzunluğu 46 metr olan körpü yenidən qurularaq 51 metrə qədər genişləndirilib. Layihə çərçivəsində hazırda yolun köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Yolun hərəkət hissəsində isə yeni asfalt beton örtüyü döşənməsi işləri görülür. Bildirildi ki, yenidən qurma işləri zamanı zəruri olan yerlərdə yolun yararsız quruntu qazılaraq çıxarılıb. Bunun əvəzinə karbonat materialı tökülərək yenidən kipləşdirmə işi görülür. Həmçinin vətəndaşların rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə yolun yaşayış məntəqələrindən keçən hissəsində yeni piyada səkiləri inşa olunacaq. Kənarlarına isə səki daşları düzlərək hərəkət hissəsi asfaltlanacaq. Görülən işlər yekunlaşdırıldıqdan sonra zəruri olan yerlərə yağış sularının kənarlaşdırılması üçün barmaqlıqlar qoyulacaq. Yol nişanı və məlumat verici lövhələr quraşdırılacaq. Yol çizgi və yol göstərici xəttlərinin çəkiliş işləri aparılacaq. Görülən işlərlə yaxından tanış olan şəhər rəhbəri müvafiq tapşırıq və tövsiyələrini verdi. Qeyd edək ki, Pirşağı-Sumqayıt-Novxanı-Binəqədi yolunun yenidən qurulması ilə əlaqədar toplantı keçirildi. Çıxış edən Sumqayıt şəhər İcra Hakimiyyəti başçısının birinci mavini Faiq Kərimov tikinti işləri haqqında məlumat verdi. Qeyd etdi ki, sözü gedən avtomobil yolu uzun müddət təmir olunmadığı üçün deformasiyaya uğrayıb və dağılmış hissələr yaranıb. Bundan başqa bəzi ərazilərdə piyada səkilərinin olmaması vətəndaşların normal və təhlükəsiz hərəkətinə mane törədirdi. Avtomobil yolunun tikintisi ilə bu problemlər köklü şəkildə aradan qaldırılır. Kommunikasiya xətlərinin yolun altından keçirilməsi üçün xüsusi borunun quraşdırılması və yeni işıqlandırma sisteminin qurulması işləri də aparılır. Çıxış edən Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov bildirdi ki, qısa müddət ərzində yolun inşası uğurla başa çatdırılmalıdır. Vurğulandı ki, bütün işlər tərtib olunmuş qrafika uyğun və texnoloji ardıcıllığa riayət olunmaqla aparılır. Çoxsaylı sakinlərin şikayətləri nəzərə alınaraq, artıq ərazidə problemlərin aradan qaldırılması istiqamətində müəyyən tədbirlər görülür. Toplantıda Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov diqqətə çatdırdı ki, şəhərdə mövcud yollar əsaslı şəkildə yenidən qurularaq sakinlərin istifadəsinə verilməlidir. Bununla da avtomobillərin gediş-gəlişində heç bir çətinlik yaranmayacaq. Sonda şəhər rəhbəri tikinti işləri ilə əlaqədar öz tapşırıq və tövsiyələrini verdi. Gülü Əliquliyeva, Elvurs İsmayılov, Dünya TV.